Azərbaycan Turizm Agentlikləri Assosiasiyasının sədri Rüfət Acıyevin rəhbərliyi etdiyi nümayəndə heyəti Türkiyədə səfərdədir. Səfər çərçivəsində Azərbaycan Turizm Agentlikləri Assosiasiyası ilə Türkiyənin Səyahət Agentlikləri Birliği arasında görüş geçirildi. Görüşdə iki qurum eləcə də iki qardaş ölkə arasında bu sahə üzrə fəaliyyət planları, Türkiyə-Azərbaycan turizm əlaqələri və ortaq turizm platformasının yaradılması məsələləri müzakirə olundu. Görüş əsnasında iki ölkə arasında səhiyyə turizminin inkişafına dair əməkdaşlıq müqaviləsi də imzalandı. Hayırlı olsun. Bugünkü görüşdən və bugünkü imzalanan sənədlərdən hər iki ölkənin gözləntiləri nədir? Birinci növbədə bildiyiniz kimi 1 apreldən Azərbaycanla Türkiyənin arasında pasportlar, xarici pasportlar ehtiyac yoxdur. Sadə şəxsiyyət vəsiqəsi ilə turistlərimiz gedib gələ bilər. O, böyük bir imkan yaradır daha çox turistlərin sayını artırmağa. Həm də ki, qayıtmaq istəyirəm ki, bizim bugünkü imzaladığımız memorandum, o böyük bir elə bir ki, biz inanırıq ki, bir Türkiyənin Azərbaycan turizm arasında olduğu əlaqələr, olduğu potensialı daha da artıracaq. Bizim ki, bildiyimiz kimi, Türkiyədən, Azərbaycanla Türkiyə turist patoku daha çoxdur, nəinki Türkiyədən Azərbaycana. Bizim də əsas bugünkü məqsədimiz odur ki, biz turizmi, yəni ki, Azərbaycanda olan potensialı turizm Türkiyə turistlərinə təqdim edir və o sayı artıraq və istədik ki, bizə qardaş olan ölkə Türkiyənin də turistləri Azərbaycanı ziyarət etsinlər və bizim gözəl quşələri görsünlər. Aydın məsələdir ki, bu pandemiya dövründən biz danışsaq, gözləsək ki, nə zaman pandemiya bitəndən sonra, yox, mən elə fikirləşirəm ki, biz öyrənməliyik pandemiya zamanında işləməyə və nə formundasa dövlət tərəfindən təmizlənmən o formalarına uyğun turistləri qəbul etməyə fikirləşirik ki, yaxın zamanda, yəni yay aylarında izin verilsə dövlət tərəfindən biz istərdik ki, bu turistlərlə Türkiyə turistləridir Azərbaycanda və Azərbaycanın gözəl quşələrində görək. Sağlıq turizmi ilə ilgili də özəl bir çalışma yapacağız inşallah. İki ülkədə sağlıq turizmi açısından son dərəcə təcrübəli və ürün zənginliyinə sahib iki ölkə. Bu konuda da qarşılıqlı bilgi, bəcəri və dənəyimlərimizi paylaşaraq o alanda da daha hərəkətli bir dönəmə girmək istəyoruz. Bir başqa konuda işgal altındakı toprakların kahraman Azərbaycan orduları tarafından geri alınması vesilesiyle çıkmış yeni bir turizm ürünümüz var orada. O bölgede de seyahat etmek isteyen, o bölgeleri bugüne kadar görmemiş olan vatandaşlarımızın da oraya ayrıca bir ilgi göstereceğini düşünüyoruz.